Samux rayonunda ağır yol qəzası baş verib, qəzanın görüntüləri yayılıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, rayon ərazisində hərəkətdə olan və taksi fəaliyyəti ilə məşğul olan VAZ-2106 markalı minik avtomobilinin sürücüsü maşını yolun sağında saxlayarkən dəhşətli hadisə ilə üzləşib. Belə ki, avtomobildə texniki nasazlıq yarandığını düşünən taksi sürücüsü maşını sağa çəkərək saxlayıb. O, maşından düşərək nəqliyyat vasitəsinə baxış keçirib. Bu zaman yolun əks hərəkət zolağı ilə hərəkətdə olan Mercedes markalı minik avtomobili qarşı zolağa keçərək sürücünü vurub. Zərbənin gücündən havaya qalxan sürücü bir neçə metr kənara düşüb və yerindəcə vəfat edib. Hadisənin anbaan görüntülərini təqdim edirik. You